Gəlin fataları duvaqlara əsasən müxtəlif olur. Bu, gəlinlik modelindən çox asılıdır. Bəzən elə olur ki, paltar pışlı modeldə olur, yəni qabarıq formada. Belə gəlinlik üçün biz qabarıq, tüldən, fatalardan, duvaqlardan istifadə edirik. Amma bu hal-hazırda dantel gəlinliklər daha çox dəbdə olduğu üçün qırağı dantel işləmələrlə olan fatalar daha çox dəbdədir. Bu fataları qızın boyundan asılıdır uzunluğu. Yəni, bəzən elə ola bilər ki, qızın boyu daha hündür ola bilər. Daha hündür qızlarda uzun fatanın daha gözəl effekti var duvağın. Amma boyu balaca olan qızlarda uzun duvaq verdikdə qızın boyu daha da balacalaşır. Ona görə belə qızlarda biz yama düşən duvaqları daha çox məsləhət bilərdik. Bu gəlinlik libası qüpurdan, yəni danteldən hazırlanıb. Belə tip modellər üçün əsasən qırağı işləməli, yəni dantel fatalar çox uyğun gedir. Belə tip model üçün əsasən uzun duvaqlardan biz istifadə edirik. Baxın, nəzərinizə çatdırıram ki, belə duvaqlar indi yəni çox dəbdədir. Sadəcə, duvaq yenə də deyirəm, paltarın modelindən çox asılıdır. Bəzən paltar qabarıq ola bilər. Qabarıq paltarlarda başqa tip duvaqlardan istifadə olunur. Amma düz gəlinliklərdə, dantel gəlinliklərdə əsasən qırağı güfurdan işlədilmiş uzun duvaqlardan istifadə olunur.